Ermənistan ordusunda xidmətə bu dəfə qadınları cəlb ediblər. Bir neçə gün öncə Ermənistanda səfərbərlik elan olunduğunu əks etdirən görüntülərdə yaşlı insanlar, daha dəqiq desək qocalar yer almışdı. Bu dəfə isə Ermənistan ordusuna qadınların cəlb edilməsi ilə bağlı video yayılıb. Ermənistan mediasına yayılan bu görüntülər qısa zamanda sosial şəbəkələrdə paylaşılıb və geniş müzakirələrə səbəb olub. Videodakı hərbi geyimli qadının Azərbaycanla sərhəd bölgədə olduğu bildirilir. Ekspertlərin fikrincə, müharibədəki itkilər, müharibədən sonra ölkədə yaşanan xaos və insanların axınla Ermənistanı tərk etməsi nəticəsində orduda xidmət etməyə adam qalmayıb. Daha əvvəl yüksək rəqəmlərlə göstərilən fərarilik halları savaşda aldıqları möhkəm məğlubiyyətdən sonra daha da artmağa başladı. Dəfələrlə Ermənistan Müdafiə Nazirliyi tərəfindən əhaliyə ordu sıralarına cəlb olunmaq və hərbi sistemdə işləməklə bağlı təkliflər və müxtəlif şirinlikləndirici dividendlər təklif edilsə də, Ermənistanda insanların hərbiyə marağı kifayət qədər aşağı vəziyyətdədir. Buna görə də Ermənistan məcbur qalıb qadınları zorla postlara və hərbi sıralara cəlb edirlər. Hərbi ekspertlər bildirirlər ki, qadınlardan əlavə yaşlıların orduya cəlb edilməsi həm də ermənilərin revanşist niyyətlərindən xəbər verir. Çünki onlar terror sahəsində təcrübəyə malikdirlər. Könüllü əsasında topladıqları bir şəkildə daha əvvəlki döyüşlərdə iştirak etmiş terrorizmlə təcrübəsi olan yaşlılar, xanımlar. Çünki bu işin nə dərəcə artıq son həddə olduğunu, artıq iqtisadi olaraq tükəndiklərini, döyüş hazırlığı və döyüşə hazırlıq adına gördükləri tədbirlərin nə qədər konvensional əsaslardan uzaq olduğunu bir daha gözlər önündə sərgiləməkdədir. Qeyd edək ki, Vətən müharibəsi dövründə Ermənistanın az yaşları da orduda xidmətə cəlb etməsinin şahidi olmuşduq.